Küçük ve Orta Biznesin İnkişafı Agentliği Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Dövlət Məşğulluq Agentliyi və Dövlət Turizm Agentliyinin dəstəyi ilə həyata keçirilən kəndlərdə sahibkarlığın və özünəməşğulluğun inkişafı layihəsi üzrə müraciətlərin qəbulu başa çatıb. Evlərini turizm obyekti kimi işlətmək istəyənlərdən 226 müraciət daxil olub. Bununla da kəndlərdə sahibkarlığın və özünəməşğulluğun inkişafı layihəsinə müraciətlərin qəbulu başa çatıb. Quba, Qusar, Xaçmaz, Şəki, Zaqatala, Qax, Lənkəran, Astara və Lirik rayonlarında icra olunan layihə çərçivəsində turizm sahəsində biznes fəaliyyətinə məşğul olmaq niyyətində olanlar daha çox Zaqatala rayonu üzrə qeydə alınıb. Məlumat üçün qeyd etmək istərdim ki, kəndlərdə sahibkarlığın və özünəməşğulluğun inkişafı layihəsi, kənd turizminin inkişafı, yeni sahibkarlıq obyektlərinin yaradılması, əhalinin özünəməşğulluğunun təmin edilməsi və yerli icmaların rifahının yaxşılaşdırılması məqsədi ilə həyata keçirilir. Layihə ötən il İsmayıllı rayonunun Buynuz, Xanagah, Topçu, Təzəkənd, Sumağanlı kəndlərində və Lahıç qəsəbəsində həyata keçirilib. Layihə çərçivəsində qeyd etdiyimiz kəndlərdə və Lahıç qəsəbəsində ümumilikdə 15 kənd qonaq evi yaradılıb. Bununla da müvafiq rayonlarda 15 ailədən olan 40 nəfərə yaxın qadının və gəncin məşğulluğu təmin edilib. Yeni layihə üzrə isə hazırda müraciət edən vətəndaşların seçimi aparılaraq turizm obyekti kimi təsis olacaq evlərin vəziyyəti öyrənilir. Seçim prosesi başa çatdıqdan sonra vətəndaşların turizm və xidmət sahələri üzrə müvafiq biliklərə yiyələnməsi üçün onlar peşəkar təlimlərə cəlb ediləcəklər. Turizm obyekti kimi istifadə olunacaq ərazidə isə müvafiq işlər aparıldıqdan sonra lazımi avadanlıqlar veriləcək. Qeyd edək ki, layihə çərçivəsində adı çəkilən rayonlarda ümumilikdə 50 kənd qonaq evinin yaradılması nəzərdə tutulur. Əli Rızaev, Alidə Fərhadqızı, İqtisadiyyat Xəbərləri.